Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyəti xüsusi karantin dövründə işə cəlb olunmayan əməkdaşlarını 1 fevraldan işə cəlb edir. Bütün əməkdaşlara, maşinistlərə xidmət göstərdiyi stansiya üzrə işdə olmaq tapşırığı verilib. Bunun metronun fəaliyyətinin bərpasına hazırlıq çərçivəsində edildiyi vurğulanır. Məsələ ilə bağlı qurumun mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov deyib ki, bu yoxlama xarakteri daşıyır. Stat. Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən 1 fevralda qərar veriləcəyi gözlənilir. Metro açılacaq, açılmayacaq, açılacaqsa hansı tarixdən açılacaq, bu operativ qərargahın qərarına bağlıdır. Statın sonu. O, qeyd edib ki, qərar veriləcəyi təqdirdə metro açılışa tam hazırdır. Qeyd edək ki, Təhsil Naziri Emin Əmrullayevin iştirakı ilə keçirilən sonuncu briefingdə 15 fevraldan ali məktəblərdə əyani dərslərin bərpa olunacağı anonsu verilib. Nazir dərslərin başlayacağı təqdirdə metronun fəaliyyətinin bərpa olunacağını da qeyd edib.